Sil gözün yaşın, qara gilə. Ağlama, bəsdir. Özü də dedi, başqaları da yalvardı. Amma qəfəsdəki bülbül kimi onun ahnaləsi heç kəsilmədi. Vətəndən vətənə həsrət çəkdirdi Baba Muradova. Ərdəbil şəhərində dünyaya gələn müğənni 1946-cı ildə ailəsi ilə birlikdə Azərbaycana köçür. Rübabə bu işdə onlara kömək etmiş Xəllağa ilə ailə qurur. Bir övladı dünyaya gələn müğənninin bu izdivacı uzun çəkmir. Xalq artisti Ələsgər Ələkbərovdan Dövlət Filarmoniyasına çıxış etməyə təklif alan Rübabə Sabirabaddan Bakıya köçür. Gecələr yuxusuz qoymuşam məni, öyrənə bilmədim rəhsilini, unutmaq çətindir gözəlim səni. Bakıya köçməsi ailəsinin dağılmasına səbəb olsa da, Rübabə onu yaşadan sənətindən ayrı qala bilmirdi. Asef Zeynallı adında Bakı Musiqi Məktəbində Seyid Şuşinski'dən dərs alan Rübabə 1954-cü ildən ömrünün sonuna qədər Dövlət Opera və Balet Teatrında işləyir. O, heç şübhəsiz səhnəmizin ən bənzərsiz leylərindən biridir. Bu nə zülüm, bu nə sitəm, bu nə zülüm, eşqin oduna yandım. İkinci dəfə ailə qurur, amma bu dəfə də həyat üzünə gülmür. Yenə ondan sənətini atmaq tələb olunur, o yenə sənətini seçir. Ömrünün sonuna qədər Ərdəbilə həsrət qalan Rübabə Muradova son nəfəsində öləndə qəbrimə bir ovuc Ərdəbil torpağı səpərsiz deyərək 50 yaşında dünyasını dəyişir. Heydər Baba mahnısının hər misrası onun həsrətindən xəbər verir. Dolanma dolan Təbriz küçələrində dolaşan Qaragilə hələ də fəğan edir. Bu ayrılıq nədən oldu?